Şirvan polisi rayon ərazisində fəaliyyət göstərən mağazalardan birində qadını hər kəsin gözü önündə döyən kişini saxlayıb. Polis əməkdaşları Şirvan sakini Nahiyev Hüseyn Balaoğlunu əvvəllər onunla qeyri-rəsmi nikahda olan Şirvan sakini Məmmətli Ayşə Hafiz qızının şikayəti əsasında saxlayıb. Belə ki, Ayşə Məmmətli Nağıyevin mayın 26-sında onun satıcı işlədiyi telefon mağazasına gələrək, onu insanların gözü önündə, vəhşicəsinə döyərək, baş nahiyəsindən xəsarətlər yetirdiyini bildirib. Keçirilən istintaq tədbirləri nəticəsində Mir Hüseyn Nağıyev polis əməkdaşları tərəfindən yaxalanıb. Aparmış istintaqla müəyyən edilmişdir ki, Şirvan şəhər sakini Nağıyev Mir Hüseyn Balağaoğlu 26 May 2020-ci tarixdə saat 13 radələrində Şirvan şəhəri Fazil Enlayev küçəsində yerləşən telefon mağazasına gələrək orada satıcı işləyən və əvvəllər qeyri-rəsmi nikahda yaşadığı Məmmədli Ayşən Hafiz qızını ətrafda olan kənar şəxslərin gözü qarşısında döyərək ona müxtəlif bədən xəsarətləri yetirməsi faktı əsasında toplanmış material üzrə 27 May 2020-ci il tarixdə tərəfindən Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 221.1-ci maddəsi ilə cinayət işi başlanıq istintaqı aparılır. Nağıyev Mir Hüseyn Balağaoğlu tərəfindən 27 May 2020-ci il tarixdə şübhəli şəxs qismində tutulmuşdur və hal-hazırda Şirvan Şəhər Polis Şöbəsinin müvəqqəti saxlama yerində saxlanılır. Həmçinin istintaq tərəfindən müəyyən edilib ki, tərəflər 2012-ci ildən qeyri-rəsmi nikahda olsalar da son 2 ildə ayrılıqda kirayada yaşayıblar. O xanım mənim ailəm, həyat yoldaşımdır. Hər bir evdə, nəysə bir, hər kəsin bir evində bir narazılıq olur da. O da mənə küskün, məndən icazəsiz gedib orada işə düzəlir. Məni eşitmədiyinə görə, gəlmirəm, bura sənin yerin deyil. Sən müqavirəsiz burada işləyirsən, qeyri-qanunu işləyirsən, hadisə baş verər, bilər. Bunun cavabdehliyi var, çıx gedir, üstə gəl. Evdə 10 yaşında az yaşlı qızımız var. 12 saat bağlı qapıda qalır. 2012-ci ildən qeyri-rəsmi ailə həyatı yaşadığı Ayşə Məmmətli, Mir Hüseyn Nağıyevin hal-hazırda rəsmi nikahda olduğu arvadının qardaşı qızıdır. Hal-hazırda Nağıyev Bizim Vətən İctimai Siyasi Qəzetinin təsisçisi və baş redaktoru vəzifəsində çalışır.